Dünyanın ən qəribə 5 evliliyi. Dünyanın müxtəlif məkanlarında insanlar olduqca fərqli evliliklər yaşayırlar. Bu evliliklərdən bəziləri haqqında danışarkən yazıqlar olsun ifadəsindən əlavə deməyə söz tapılmır. Budur dünyanın 5 ən qəribə evlilik hekayəsi. 1. Ölü bacısı ilə evlənən kişi. Şedil Defi və bacısı 10 il bir yerdə yaşayıblar. Bu illər ərzində bacı daim qardaşı ilə evlənmək istəyib. Şedil isə həmişə bacısına bunun mümkün olmadığını deyib. Bacısı avtomobil qəzasında öləndə Şedil Defi onunla evlənib. Rəsmi nikah dəfin mərasimində baş tutub. Dəfin mərasiminin fotoları yayıldıqdan sonra çoxları Şedili qınayıb. Lakin o, bacısının son arzusunu yerinə yetirdiyini bildirib. 2. Delfinlə evlənən qadın. Sharon Tendler İsraildə yaşayır. O, bir gün Delfin parkına gəlir. Burada gördüyü bir delfinə aşıq olur. Düz 14 il sevdiyi delfini görmək üçün parka gəlib gedir. Bir günü isə delfinə evlənmə təklif edir. Delfin təmsilçisinin köməyi ilə parkda Sharonla sevdiyi delfinin nikah mərasimi də təşkil olunur. 3. Berlin divarları ilə evlənən qadın. Rita Berliner adlı qadın hələ kiçik yaşlarından Berlin divarlarına aşıq olduğunu deyib. 1979-cu ildən rəsmən Berlin divarları ilə evləndiyini açıqlayıb. 1989-cu ildə divar sökülərkən hamı sevinsə də, sevdiyinin ölümünə dözə bilmir. Divardan qopan daş parçalarını bağrına basır və uzun illər divarın yasını saxlayır. 4. Eiffel qülləsi ilə evlənən qadın. İnsanların əşyalara qarşı duyduğu sevgi və ehtiras obyektofiliya adlanır. Hazırda dünyada Eric Calabria kimi əşya sevən xeyli insan var. Bu qadın 3 il yorulmadan qanunlarla mübarizə aparır. Sonda Eiffel qülləsi ilə evlənib. Rəsmi olaraq Eiffel soyadını qəbul edib. Erika Eiffel olub. 5. Köpək ilə evlənən kişi. Joseph Guesso Avstraliyalıdır. O, Labrador cinsindən olan köpək ilə evlənib. Qanunla bu evlilik qəbul edilməyib, lakin Joseph'in öz iti ilə toyu qəribəliyi ilə yadda qalıb. Deməyə söz tapmaq çətindir. Kanalımıza dəstək olmaq istəyirsinizsə, bundan sonra kanalımızın böyüməsini istəyirsinizsə, əminəm ki, istəyirsiniz. Atdığımız videolarda yeni videolarımızı bəyənməyi, şərh yazmağı unutmayın. Bir daha hər birinizə təşəkkür edirəm. Kanalıma abunə olmaqda davam edin. Bu kanal sizin üçündür.